Ermənistan ordusunun Azərbaycanla sərhəddəki döyüş mövqelərində 38 gündür yer dəyişmə yoxdur. Bu barədə erməni hərbiçilərin yaxınları sosial şəbəkələrin erməni segmentində yazır. Məlumatə görə Ermənistan ordusunda qida və canlı qüvvə çatışmazlığı var. Karapet Poqosyan adlı erməni yazır ki, 38 gündür bəzi döyüş mövqelərində heç bir dəyişmə yoxdur. Valideynlər həyəcan təbli çalır. Ərzaq və yanacaqla bağlı ciddi problemlər var. Vəziyyət narahatedicidir. Baş verənlər ərazidəki mövqelərin təslim edilməsi ssenarisinə bənzəyir, deyə o qeyd edir. Anna Arutyunyan adlı erməni isə yazır ki, əsgərlər qida çatışmazlığından xəstələnir. Komandirlər isə onları həkimə aparmaq üçün mövqelərdən aşağı endirmək istəmir. Səni əvəz edən yoxdur, deyirlər.